Bakının Daş Salnama Muzeyində Bakı 2017 4-cü İslam Həmrəyli oyunlarının Xəzərdən başlayan su səyahəti Naxçıvandan sonra Astarada davam edib. Xəzərdən başlayan su səyahəti proqramı çərçivəsində AFPAK Astarada su festivalı keçirilib. Konsert proqramı təqdim olunub. Tədbirə sərbəst giriş imkanı olan region sakinləri, Mirvari rəqs qrupu, Əvəsor folklor xalq kollektivi və Rövşən Cabbarovun ifasından möhtəşəm su effekti və atəşfəşanlıqdan zövq alıblar. Qeyd edək ki, Xəzər dənizindən başlayan və 3000 kilometrdən artıq məsafəni qət edəcək səyahət 15 bölgəni əhatə edəcək.